Məşhur filmlərin unudulmaz musiqisi, parlaq rəqs nömrələri, xoreografik kompozisiyalar və hamımızın yaxşı tanıdığı cizgi filmlərindən müxtəlif fragmentlər. Bütün bunlar ilk dəfə olaraq Avangard Kamera Orkestrinin ifasında yeni aranjmanla təqdim olunub. Neylədin, bala? Neylədin? Söndü də. Görürəm, neyə söndü? Abala! O qədər abala-abala dün çaşdırdın məni. Oldu da. Abala-abala, yox bir əlbala. Baladadaşın ilk məhəbbəti, Alma-Almaya bənzər ki, milli kinomuzun qızıl fondundan, həmçinin digər məşhur və sevimli filmlərdən hamımıza tanış musiqi parçaları Avangard Kamera Orkestri tərəfindən ifa olundu. Utvrdzaju, što ja čvrstvaju. Što mi jako je? Bezčovečni. Vječni. Bezsrdečni. Srdečni. Suhaj. Mokri. Hit Multimedia Shows'a adlı proqram çərçivəsində təqdim edilən kinofilmlərdən ən maraqlı epizodların fonunda səhnədə soundtracklər canlı olaraq səsləndi. Bütün bunlar məxsusi quruluş verilmiş, xoreografik kompozisiyalar, işıq effektləri atəş və şanlıqla müşahidə edilirdi. Qeyd edək ki, təqdim edilən bu layihənin özəlliyi məşhur bəstəkarların kinofilmlərdə səslənən dahiyyənə əsərlərini yenidən canlandırmaqdır. Bizim 12-ci konsertimizdir, bugün baş tutur. Bundan qabaqki layihəmiz musiqili proyektor layihəsi idi. Biz digər orkestrlərdən fərqimiz ondadır ki, biz Azərbaycan filmləri və dünya filmlərindən soundtracklar ifa edirik. Burada həmçinin cizgi filmləri var, burada xoreografik nömrələr var, animasiya var. Yəni, ümumilikdə gözəl bir şov hazırlanıb. Və mən sizi əmin edirəm ki, bu günləri Azərbaycanda yeni bir layihədir. Bundan qabaq, əlbəttə ki, olub soundtracklar ifa olunub, amma bu cür konseptdə olmamışdı. İlk dəfə olaraq bunu Avangard Kamera Orkestri həyata keçirir. Məlumdur ki, kino üçün bəslənən bir çox musiqilərin əksəriyyəti yalnız köhnə lentlərdə qalıb, uzun illər ifa edilməyib. Bu mənada Avangard Kamera Orkestrinin təşəbbüsü musiqi mədəniyyətinə və kino sənətinə böyük töhfədir.